Cumhuriyyətinin qurucusu ölməz Mustafa Kemal Paşa Atatürk'ün məzarı başındayıq. Anıtkabirdir burası. Yəni biz hər zaman Azərbaycan türkləri deyər ki, Ankara bizim üçün Cəbəci məzarlığından başlayır. Cəbəcidən də başlasa məhz Anıtkabirdə bitər. Bizim üçün Mustafa Kemal Paşanın dəyəri olduqca yüksəkdir və biz Ankaradakı Borsal Cəmiyyətinin düzənlədiyi Türk soyun xətti ilə Türk xalqlarının mədəniyyət təşkilatı Türk soyun xətti ilə Borsal evimiz haqqında, Dədə Camal haqqında düzənlədiyi toplantını məhz bu ziyarətlərimizlə başladıq. Cəbəcidən başladıq, Məhəmməd Əmir Rəsulzadənin məzarını ziyarətlə başladıq və Anıtkabirlə davam etdirdik. Atatürk haqqında nə demək olar? Yəni, bugün Türkiyə Cumhuriyyətinin varlığı məhz ona borcludur. Atatürk haqqında Sevir müqaviləsini zırıb Lozan tarixi yazan bir şəxsiyyətdir. Atatürk öz varlığı ilə parçalanmış bir Türkiyədən yoxdan bir dövlət var etdi. Bizim üçün nəyə görə Atatürk önəmlidir? Ona görə ki, bugünkü Türkiyənin varlığı məhz o insana borcludur. Təbii ki, bizlə gələn, başda Zəlimxan bəy olmaqla Borsal Cəmiyyəti üzvləri bu haqda öz ürək sözlərini deyə bilərlər. Azərbaycan bayrağı ilə gəldik, yəni simvolik olaraq. Çünki Azərbaycan haqqında Atatürkün məşhur bir kəlamı var. Azərbaycanın sevinci sevincimiz, kədəri kədərimiz deyərdi. Yaxşı olar ki, həm Azərbaycandan gələn, həm Gürcüstandan gələn dostlarımız Atatürk haqqında öz fikirlərini desinlər. Öncə Zəlimxan bəy işləyir. Təbii ki, biz müqəddəs bir məkandayıq. Borçalı komandası olaraq, Borçalı cəmiyyətinin böyük alimimiz Mustafa Cəmal Mustafayevin xatirəsinə həsr olunan konferanslarda iştirak eləmək üçün buradayıq. Təbii ki, mənə borc bildik. Həm böyük Məhəmməd Əmir Rəsulzadəni, həm də Atatürk'ü ziyarət eləməyi. Təbii ki, biz Azərbaycan bayrağı ilə buradayıq. Atatürk fenomeni, fenomenal bir şəxsiyyətdir. Dünya onun üzərində işləyir, tədqiqatçılar işləyir. Onun güc qaynaq mənbəyinin nədən ibarət olması haqqında tədqiqatlar aparır. Mən Atatürk'ün böyüklüyü, Türk ruhunun ucalığı və insanın özünün qüdrəti prizmasından yanaşmaq istəyirəm. Dünyanın bütün düşmənlərin bir arada mühasirəyə aldığı Osmanlıdan cumhuriyyət qurmaq artıq ümitsiz bir sonluğu idi. Hər kəs Türkiyənin dağılaraq Qaradəniz sahilində nazik bir zolaqda bir Türk oylağı olacağını düşünürdülər. Ancaq Atatürk cumhuriyyəti də qurdu. Atatürk bütün dünyanın bir yerdə olduğu düşmən cəbhəsini darmadağın elədi və bayrağını dik ucaltdı. O nədir? Türk ruhu ucadır. İnsan ucadır. İnsan əgər özünə güvənsə, özünü dərk eləsə, o yenilməzdir. Və əməlin də haqq olanda Allah da sənə himayə eləyir. Atatürk əməli haqq idi. Düşmənlər haqsız idilər. Millətin ruhuna güvənərək bu zəfəri çaldı. Bizim də yolumuzda zaman-zaman istinad etdiyimiz məhz Atatürk yoludur. Əhməd Əmir Rəsulzadə yoludur. Bu yoldur. O, özümüzə güvənç, özümüzü tanımaq, özümüzün gücümüzü dərk eləmək. Məmurun, onun, bunun fərmanı, sərəncamları yox. İnsanın qüdrətini ortaya qoyaraq, addımladıqca biz zəfər qazanırıq. Atatürk yoludur. Bu şad olsun. Və bizim Azərbaycanımızda, həm də Türkiyəmizdə yenə də düşmənlər üzərimizə gəlir. Yenə də Türkiyə həmən talini yaşamaq ərəfəsindədir. Türkiyəni tamamilə bu coğrafiyadan sıxışdırmaq istəyən düşmənlər iş başındadır. Amma mən düşünürəm ki, Atatürk yolu yenidən önə gəlir, gəlir. İnsanın qüdrəti önə gəlir, Türk millətinin ruhu önə gəlir və bu da ruh yenilməzdir. Mən elə gəlir ki, 21-ci əsr Türk əsri olacaq deyən dahilərimizin iddiaları yerinə yetəcək. Ona görə ki, Türkiyə bu zəfəri qazanarsa, Türk dünyasının birliyi, böyük mənəvi Turan dediyimiz, qafamızda fırladığımız Turan gerçək olacaq. 21-ci əsr gerçək Türk əsri olacaq. Onda da böyük Mustafa Kemal Atatürklərin ruhu şad olacaq. Ruhu şad olsun. İnşallah ruhu şad. Məkanı cənnət olsun. Yəni burada həm Atatürk yoluna, həm Rəsulzadə yoluna sadiq insanlar var. Hər kəs ölməz Atatürk haqqında, ölməz Rəsulzadəmiz haqqında fikirlərini deyə bilər. Buyurun, eşidək sizi. Osman bəy eşidək. Sənətkarlar, təşəkkür edirəm.
Mən Zəlimxan bəy danışarkən, konuşarkən mən düşündüm ki, ilk öncə Peyğəmbər Əfəndimiz Peyğəmbər olana qədər Məhəmməd Əmin idi. Yəni, insanların onun Peyğəmbərliyinə qədər elədiyi bir etibar var idi. Onu qazanmış, qazana qazana gəlmişdi və böyük öndərimiz Atatürk də Atatürk olana qədər Mustafa Kemal Paşa idi. O öz əqidəsi ilə, öz ruhu ilə, öz əməlləri ilə, o komutanlığı ilə, məsələn Çanakkala döyüşündəki Mustafa Kemal Paşanın hünərləri onsuz da dastanlaşmışdı. Və o dastan qəhrəmanları dastanlaşdı və onu bir həqiqətə çevirdi. Onun çevirdiyi həqiqət bu oldu ki, millət onu öz atası gözündə, öz babası gözündə, öz əcdadı gözündə gördü və o da millətə söykəndi və güc millətindir dedi və ona arxa oldu. Milləti eyni zamanda Türkiyənin bir cümhuriyyət olaraq tarixdən tarixə keçməsi üçün bir zəmin oldu. Atatürk ruhu önündə baş əyirik. Sağ olun, var olun. Onun anıt qəbrində varıq və bununla borçalı cəmiyyətinə və bütün borçalılara və Azərbaycandan gələn hər kəsə mən təşəkkür edirəm. Biz onlarla. Sağ olun, var olun. Ustad Aşıq Tərmeyxanın yəqin ürək sözləri var. Çox təşəkkürlər. Mən bir daha deyirəm, ruhları şad, məkanları cənnət olsun. Doğma Türkiyəmdə əzizdir mənə. Qoynunda dil açıb söylədim ana. Baxdım Türkiyəmdən Azərbaycana, coşdu damarımda qan Azərbaycan. Allah hər iki millətin yolunu açıq eləsin, səmasını açıq eləsin. Bizi bu günlərə çatdıranların ruhu şad, məkanları cənnət olsun. Birliyimiz var olsun. Allah hamınıza can sağlığı versin. Mən bu qədər. Sağ olun, sağ olun. Çox təşəkkür edirik hər kəsə. Burada Aşıq Nargilə var, burada Gürcüstandan gələn dəyərli Orxan bəy, Aygün xanım var. Biz bugün Sarvan Rəqs qrupu, onların da bugünkü ziyarətləri qəbul olsun deyirik. İlk dəfə də anıt qəbri ziyarət edən dostlarımız var burada. Bizim üçün anıt qəbrin müqəddəsliyi bir Azərbaycan türkü olaraq da özəllik kəsb edir. Biz hər zaman Məhəmməd Əmin Rəsulzadənin məzarında keçirdiyimiz hissləri eyni burada da keçiririk. Yəni, bizim üçün hər iki öndərin yeri ülvidir, müqəddəsdir. Hər ikisini Tanrıdan rəhmət diləyirik və inanırıq ki, onlar daim yolumuza, istər dünya türklərinin, türk dünyasının, istərsə də Azərbaycan türklərinin yoluna işıq saçacaqlar.